Salamlar herkese. Bugün sizinle Qacar Sadıqov adına Molla Kəndkənd Tam Orta Məktəbin 7-ci sinif şagirdi Aytac Qasımovadır. Bizim riyaziyyat dərsindən mövzumuzun adı Müxtəsər Vurma Düsturları adlanır. Elə isə ilk Müxtəsər Vurma Düsturumuza nəzər salaq. Müxtəsər Vurma Düsturlarımızın ilki iki ifadənin cəminin kvadratı adlanır. Düsturumuz bu cürdür. Mötərizə daxilində A plus B'nin kvadratı bərabərdir. A üstü 2, P plus B üstü 2, P plus 2AB. Yəni, birincinin kvadratı, P plus ikincinin kvadratı, P plus ikinci ilə birincinin iki misli. Nümunəyə nəzər salaq. Nümunəmiz bu cürdür ki, mötərizə daxilində 2N plus 3N üstü 2. Yəni, 2N plus 3N'in kvadratı. Biz dediyimiz kimi A'nın kvadratı, yəni 2M'in kvadratı, P plus B'nin kvadratı, yəni 3N'in kvadratı, P plus 2N vurulmuş, 3N vurulmuş 2, yəni birincinin ikinci olan hasilinin 2 misli. O da bərabərdir 4M üstü 2, P plus 9N üstü 2, P plus 12M'in. Növbəti düsturumuz 2 ifadənin fərqinin kvadratı adlanır. Düsturumuz bu cürdür. Mötərizə daxilində A minus B'nin kvadratı bərabərdir. A üstü 2, P plus B üstü 2, minus 2AB. Nümunəyə nəzər salaq. Mötərizə daxilində 1 tam 4'də 1, çıxılmış 0 tam 10'da 1 A'nın kvadratı bərabərdir. Yuxarıdakı düsturdan da göründüyü kimi birincinin kvadratı, üstə gələk ikincinin kvadratı, yəni 1 tam 4'də 1'in kvadratı, üstə gələk 0 tam 10'da 1 A'nın kvadratı çıxaq. Birincinin ikinci olan hasilinin iki misli, yəni 1 tam 4'də 1 vurulsun 0 tam 10'da 1 A'nın iki misli. O da bərabərdir 1 tam 16'da 9 plus 0 tam 100'də 1 A üstü 2 minus 4'də 1 A. Növbəti düsturumuz 2 ifadənin kvadratları fərqi adlanır. Düsturumuz bu cürdür. A üstü 2 minus B üstü 2 bərabərdir. Mötərizə daxilində A plus B mötərizəni bağlayırıq. Vuraq A minus B'yə. Nümunəyə nəzər salaq. 5 üstü 2 minus A üstü 2 bərabərdir. Deməli, B mötərizə daxilində 5 plus A mötərizəni bağlayırıq. Vuraq mötərizə daxilində 5 minus A'ya. Növbəti düsturumuz 2 ifadənin cəminin kubudur. Düsturumuz bu cürdür. Mötərizə daxilində A plus B'nin kubu bərabərdir. A üstü 3 plus 3A üstü 2 vurulmuş B plus 3AB üstü 2 plus B üstü 3. Nümunəyə nəzər salaq. Nümunəmiz bu cürdür. Mötərizə daxilində x plus 3y-in kubu. Nümunədən də göründüyü kimi birincinin kubu üstə gələ 3 vurulsun. Birincinin kvadratı və ikinci, yəni 3 vurulsun x üstü 2 vurulmuş 3y, plus 3 vurulmuş x vurulmuş 3y üstü 2, plus 3y'in kubu. O da bərabərdir x üstü 3, plus 9x üstü 2 vurulmuş y, plus 27x vurulmuş y üstü 2, plus 27y üstü 3. Növbəti düsturumuz 2 ifadənin fərqinin kubu adlanır. Düsturumuza nəzər salaq. Mötərizə daxilində A minus B'nin kubu bərabərdir. A üstü 3 minus 3A üstü 2 vurulmuş B plus 3A vurulmuş B üstü 2 minus B üstü 3. Nümunəmiz mötərizə daxilində 2A minus 2'də 1 B'nin kubudur. O da bərabərdir 2A üstü 3 minus 3 vurulmuş 2A üstü 2 plus 2'də 1 B plus 3 vurulmuş 2A vurulmuş 2'də 1 B'nin kvadratı və çıxılmış 2'də 1 B'nin kubu. O da bərabərdir 8A üstü 3 minus 6 vurulmuş A üstü 2 vurulmuş B plus 1 tam 10'da 5 A vurulmuş B üstü 2 minus 8'də 1 vurulmuş B üstü 3. Növbəti düsturumuz 2 ifadənin kublar cəmi düsturudur. Düsturumuza baxaq. Düsturumuz A üstü 3 plus B üstü 3'dür.
Açılışı isə bu cürdür. Mötərzə daxilində A plus B mötərzəni bağlayırıq. Yeni bir mötərzə açırıq. A üstü 2 minus AB plus B üstü 2. Elə isə başqa bir nümunəmizə nəzər salaq. 7-nin kubu plus 2-nin kubu bərabərdir. Birinci ilə ikincini toplayırıq. Yəni 7 ilə 2-ni toplayırıq. Mötərzəmizi bağlayırıq və yeni bir mötərzə açırıq. 7-nin kvadratı minus birincini 2-ciyə vururuq. Yəni 7-ni 2-yə vururuq. Plus ikincinin kvadratı, yəni 2-nin kvadratı. O da bərabərdir 349-a. Növbəti düsturumuz 2 ifadənin kublar fərqi adlanır. İlk öncə düsturumuza nəzər salaq. Düsturumuz A üstü 3 minus B üstü 3-dür. A üstü 3 minus B üstü 3 bərabərdir. A minus B mötərzə daxilində yeni bir mötərzə açırıq. A üstü 2 plus AB plus B üstü 2. Bu mötərzəmizi də bağlayırıq. Nümunəmizə nəzər salaq. Nümunəmiz 10 üstü 3 çıxılmış 5 üstü 3-dür. Gəlin bunu həll edək. 10 üstü 3 çıxılmış 5 üstü 3 bərabərdir. Mötərzə daxilində 10 çıxılmış 5, yəni birinci çıxılmış ikinci mötərzəmizi bağlayırıq və yeni bir mötərzə açırıq. Yeni mötərzəmizin içində birincinin kvadratı, yəni 10-un kvadratı, plus birinci vurulmuş ikinci, yəni 10 vurulmuş 5, plus ikincinin kvadratı, yəni 5-in kvadratı. O da bərabərdir 875-ə. Hər kəsə hələlik. Bugün sizinlə mən idim. Növbəti görüşlərimizə qədər.